Tanınmış rakkase, Rinka'nın atası, vidadi kişi bu gün səhər saatlarında dünyasını dəyişib. Xəbərçi Aza daxil olan məlumatı rəqqasə özü göz yaşları içərisində təsdiq edib. Korona atamı məndən aldı. Hər kəs qorxsun bu xəstəlikdən. Bir həftə çəkmədi ki, rəhmətə getdi. Çox danışa bilmirəm. Hamımız evdə xəstəyik. Qeyd edək ki, Renkanın atası 63 yaşında dünyasını dəyişib. Allah rəhmət eləsin.